Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alırsınız. Cəlabadın Tahirli kəndinə şəhidimiz, qəhrəman oğlumuz Tərlanın adı ilə, izi ilə gəldik. Bu kəndin 50-yə yaxın evi var. Bu kənddən Qarabağımızın azadlığı uğrunda gedən döyüşlərdə Ali Baş Komandanımızın ətrafında sıx birləşən xeyli əsgəri olur. Lakin yeganə şəhiddir ki, Tərlan qardaşımız o qəhrəmancasına şəhid olur. Tərlan qəhrəman bir oğul. Tərlan Azərbaycanımızın fəxri bir oğuldur. Biz özümüzə borc bildik ki, onun məzarını biz ziyarət etdik. Tərlan qardaşımıza dedik ki, sən necə ki dedin ki, Azərbaycanda heç bir oğul, heç bir iki toymaz ki, bütün bir qarış torpağımız erməni işğalında qalsın. Biz də sənə dedik ki, qardaşım, heç vaxt sən unutulmayacaqsan. Harada, hansı məkanda, hansı rayonda, hansı yerdə dəfn olunmağından asılı olmayaraq, şəhidlərimiz bizim ürəyimizdə, bizim qəlbimizdədir. Onlar hər zaman bizim yadımızdadır. Heç vaxt, heç bir vaxt unutulmayacaqlar. Və biz özümüzə çox borc bildik ki, Tərlan qardaşımızın evinə gələk, onun ailəsi ilə, onun doğulduğu yerlə, doğulduğu kəndlə tanış olduğumuz kimi evlə də tanış olaq. Biz hal-hazırda qəhrəmanımızın evindəyik. Məkanın cənnət olsun, qardaş. Ruhun şad olsun. Bugün biz hamımız, bütün Azərbaycan, bütün Türk dünyası səninlə fəxr edir. Bizim şəhidimizin, qəhrəman oğlumuzun atası, anası bizim yanımızdadır. Biz sizin oğlunuzla fəxr edirik, biz sizlə fəxr edirik. Sizlərin qarşısında baş əyirik. Siz bizə elə bir sevinç, elə bir qürur yaşatmışsınız ki, sizin oğlunuz bizə illərdən bəri qalmış namusumuzu, qeyrətimizi, Qarabağımızı qaytaran oğullardandır. Biz onunla fəxr edirik. O təkcə sizin evladınız yox, bütün Türk dünyasının evladıdır. Bəxtiyar müəllim, siz bir qəhrəman atasısınız, siz bir şəhid atasısınız, siz elə bir zirvədəsiniz ki, siz ziyarət olması bir atalar, analarsınız. Sizin oğlunuz həqiqətən də mən onun haqqında çox dinlədim. Ramin qardaşımız onun haqqında çox bizə danışdı həqiqətən. Siz bütün şəhidlərimizə Allah rəhmət eləsin. Tərlan haqqında qısa da olsa bizə nə deyərdiniz? Tərlan kim idi? Tərlan necə doğuldu? Tərlan nə olmaq, kim olmaq istəyirdi və bugün o elə bir zirvədə oldu ki, bəlkə də heç özü də bilmirdi ki, o bir zirvəyə layiq bir oğlu olar. Tərlan bu orta məktəbdə oxuyan dünürlərdə elə Qarabağımızda gedən döyüşlərimizdə qəhrəmancasına şəhid olundu. Allah bütün şəhidlərimizə rəhmət edir. Sağ olun, Allah canı salamat. Bütün şəhidlərimizə Allahdan rəhmət edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz də sizə Allahdan səbir diləyirik və səbirli olun. Sizin oğlunuz hər bir zaman yaşayacaq. Tüm Türk dünyasının qəlbində. Mənim gözəl bacım, mənim gözəl. Bütün Türk dünyasının anası. Siz bir qəhrəman anasısınız. Çox da çətin olsa iki üç kəlmə Tərlan haqqında bizə. Tərlan tək sizin qürur yeriniz deyil. O bütün Türk dünyasının qürur yeridir. Hər zaman başınızı tutur. Tərlan əsr qəhrəmandır. Çox sağ olun. Təşəkkür edirəm. Ağır da olsa bizi qəbul etdiniz. Bizlə görüşdük. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
Şehidler xiyabanı boynu bükük çiçəklər. Hoş gördük, əziz izləyicilər. Biz bugün Cəlləbat rayonundayıq. Cəlləbat rayonunun Tahirli kəndinə gəldik. Biz eşitdik ki, 50-yə yaxın yaşayışçısı olan bu kəndin bir şəhid, bir qəhrəman oğlu var. Biz özümüzə borc bildik ki, gəlib onun qəbrini ziyarət edəyək. Bizim şəhidimiz Tərlan. O çox qəhrəman oğuldu. Eşitdiyimizə görə o kəşfiyyatçı olub. Qarabağımız uğrunda gedən döyüşlərdə Ali Baş Komandanımızın ətrafında sıx birləşən qəhrəman əskərlərimizdən biri olub. O bizə sübut etdi ki, Azərbaycanın qəhrəman oğulları olduğu müddətcə bizim bir qarış torpağımız da düşmən işğalında qala bilməz. Biz hər zaman ona sübut etməliyik ki, biz olduğumuz sürəcə heç bir şəhidimiz unudulmaz. Biz ona görə burada Tərlan qardaşımızın, qəhrəman oğlumuzun, qəhrəman qardaşımızın, vətənimizin, Azərbaycanımızın qəhrəman oğlu Tərlanın məzarını ziyarətə gəldik. Bu kənd çox gözəl bir görünüşü var. Həqiqətən bizim şəhidimizi elə bir uca zirvədə, özünün qalxdığı kimi, özünün durduğu kimi bir uca zirvədə onu dəfn ediblər. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Allah bütün yaralı qazilərimizə can sağlığı versin. Allah bizim ordumuzu qorusun. Biz fəxr eləyirik ki, sizin kimi oğullar, sizin kimi qəhrəman oğullar yaşayan dövlətin, vətənin evladlarıyıq. Hamımızla fəxr edirik. Yaşasın Azərbaycan ordusu. Bugün bizə səbəbkarlıq edib bizi şəhidimiz, qəhrəman oğlumuzun məzarı üstünə gətirən, onun məzarının bu ucə zirvədə olmasını bizə tanıdan Raminlə buradayıq, Ramin qardaşımızla buradayıq. Ramin qardaşımız bizim qəhrəmanımızı çox yaxşı tanıyır. Ramin qardaşımızın ən yaxın qohumudur. Biz fəxr edirik belə oğullarla Ramin. Tərlan kimi oğullar bizim respublikamızda, bizim Azərbaycanımızda minlərlədir, milyonlarladır. Biz qəhrəman oğullarımızla fəxr edirik. Tərlan haqqında qısaca da olsa nə deyə bilərdiniz? Biz xoş gəlmişsiniz. Tərlan çox gözəl tərbiyəli bir oğlumdur. Tərlan hər bir getdi. Həddən sonra gizli işlərdi, kəşfiyyat işlərdi. Çox gözəl bir oğlumdur. Vətən uğrunda şəhid oldu. Onu rəhmət eləsin. Valideynlərinə can sağlığı versin. Həm çox gözəl bir oğlumdur. Tərbiyəli bir oğlumdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan ordumuzu Allah qorusun. Ali Baş Komandanımıza Allah hər zaman can sağlığı versin. Sizlə qürur duyuruq, qəhrəman oğullar. Siz ölmədiniz, hər zaman bizim qəlbimizdə yaşadınız.